Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Essalatu vesselamu ala seyyidina Muhammedin ve ala alihi ve ashabihi ecmaîn. Amma ba'd. Esselamu aleyküm ve rahmetullah. Allah Azze ve Celle Hazretleri Kur'an-ı Kerim'de Peygamberimize vahyedip buyurur ki فَعْلَمْ اَنَّهُ la ilahe illallah. Yani dünya saadeti ve ahirette bitmez ve tükenmez nimetlerin esası la ilahe illallah kelimesinin olduğunu bil. Peygamberimiz Aleyhisselam elbette bunu bilirdi. Onun la ilahe illallah bilmemesi mümkündü mü? Ama bil demesiyle her daim Allah-u Teala'nı bilmekte, Allah'a yakın olmakta, Allah-u Teala'nı daha da yakından tanımakta, əzimkar olmasını Allah-u Teala Peygamberimiz Aleyhisselam'a bu ayı cəllədə əmr eləyir. Və qudsi hədisdə İmam Əhməd İbn Həmbəl buyurur ki, bu rəvayətdir İmam Rızadan. İmam Rıza imamların vasitəsilə, babalarının vasitəsilə Peygamberimiz Aleyhisselam'a və Peygamberimiz Aleyhisselam da Cəbrail Aleyhisselam'a və Cəbrail Aleyhisselam da buyurur ki, Qale semi'tu Rabbel İzzə. Mən Rabbül İzzət olanda Allah'tan eşittim ki, yaqul Allah-u Teala deyir ki, La ilahe illallah hisni, la ilahe illallah kəlməsi mənim qalamdır. Mən qalaha kim desə, la ilahe illallah dəxalə hisni, mənim bu qalama girmiş olar. Və mən dəxalə hisni və kim mənim qalama girmiş olsa, əminə min əzabi mənim əzabımdan əmin olar. La ilahe illallah kəlməsi Allah-u Teala qəhrindən, əzabından, cəhənnəmindən qorunmaq üçün, Allah-u Teala rəhmətinə vasil olmaq, ona dost olmaq üçün bir vasitədir ki, Peygamberimiz Aleyhisselam və Quran-ı Kerim vasitəsilə bizlərə öyrətməkdədir. Və Peygamberimiz Aleyhisselam da bütün bəşəriyyəti, bütün insanlığı bu kəlməyə dəvət edir. Və buyurur ki, Əyyühənnəs, ey insanlar, qulu deyin, la ilahe illallah tuflihun. Allah'tan başka ibadete layık hiçbir ma'bud yoktur. Allah'tan başka ilah yoktur ve nicat tapın. Yani cehenneme düşmeyin. Belalardan muhafız olun. Bela böyük nədir? Kıyamet gününe yakın bu keliməni biləcək insanlar olmayacak, insan olmayacak ve bilmeyen insanların üzerine de başına da kıyamet kopacaqdır. Demek ki yer üzerinde her ne kadar Allah Allah diyen varsa, Allah'ı tanıyan varsa Allah-u Teala dünyanı, həyatı bərqərar edəcək. Bu həyat, bu kainat, bu kəhkəşan, bu dünya bu kəlmənin üzərində bərqərar olmuşdur. Və Allah-u Teala Quran-ı Kerimdə qınayır insanları və deyir ki, Bismillahirrahmanirrahim və ma qadarullah haqqa qadrihi. Onlar Allah Teala'nı haqqıyla tanıyıb bilmədilər. Allah-u Teala qullarından onu çalıştıkça daha çok tanımağa təşviq edir, sövq edir və müşriklər isə Allah-u Teala'nı tanımadılar. Onların Allah barəsində məlumatı var idi. Bugün də görürsən milyonlarla insan var. Allah Azze ve Celle Hazretlerine inandıqlarını güman eləyirlər, zənn eləyirlər, iddia eləyirlər, mübahisələr, bunun üstündə tarix boyu müharibələr və s. Amma bəziləri Allah-u Teala'nı insana bənzətmiş, bəziləri Allah-u Teala'nın anası olduğunu və yaxud da arvadı olduğunu, oğlu olduğunu, bəziləri əllərini düzəltmiş olduğu bütlərə Allah-u Teala'nı hülul etdiyini, şirk qoşduqlarını iddia eləyiblər və beləliklə Allah-u Teala'nı tanımamış olurlar. Biz müsəlmanlar da ünsiyyətdə, insanlarla dostluqda, münasibətdə görürük ki, Allah'ı tanımaq məsələsində bir qədər elmi bilgilərimiz azdır. Belə ki, bəzilər deyirlər ki, qurban olum göydəki kişiyə, bəzilər deyirlər ki, göydə üzüm çardağının altında oturan özü bilir, bəzilər deyir ki, Allah insanın vicdanıdır, bəzilər deyir təbiət Allah'dır və s. Bunun kimi hər insan özündən inansa belə, Allah-u Teala inanmış özünü hesab etsə belə, amma söhbət əsnasında məlum olur ki, inancı yerində və qüvvətli deyildir. Kiçik bir hadisə
və yaxud da ki, bir biləcən adamla, bir hiləgər adamla münasibətdə öz etiqadını, Allaha qarşı olan inamı sarsılır. Amma Allahu Teala özünü Qur'an-ı Kərimdə tanıtdırır. Biz birinci müraciət etməli Qur'ana ki, Allah Teala buyurur: Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad, Allahus samed, lem yelid ve lem yulad ve lem yekul lehu kufuven ehad. Rəhman və Rəhim olan Allahın adıyla de ki, o Allah təkdir, Allah ehtiyacsızdır. Allah-u Teala'nın atası, anası yoxdur ki, tanrılığı ondan miras olaraq alsın və özündən sonra da onun evladı yoxdur ki, tanrılığı, Allahlığı ona miras olaraq qoysun. Və bu kainatın idarəsində və hər daim təbəddülatında, hər daim tərəqqiyatında ona kufuvən, yəni tay ola biləcək bir əhəd, bir kimsə yoxdur. Allah Əzzə və Cəl Həzrətləri Qur'an-ı Kərimin ayələrində, bir çox ayələrində özü barəsində məlumat verir və Allah-u Teala gizlidir, heç bir şey olmamışdan əvvəl Allah var idi, sonra bu şeyləri yaratdı, bəs yaratmasına səbəb nədir? Bir qudsi hədisdə Peyğəmbərimiz Əleyhisselam Allah deyir ki, mənim qullarıma de, kuntu kənzən məxfiyyən, mən bir gizli xəzinə idim. Yəni gizli xəzinə nədir? Bu dəqiqə müxtəlif sahələrdə elmi işçilər var, akademik, professor və s. adlar alırlar. Fizika üzrə, kimya üzrə, riyaziyyat üzrə və s. Bütün bu elmlərin tamamı Allah-u Teala'da gizli idi. Allah-u Teala milyon illər bundan əvvəl də yaratmış olduğu kainatda bu günlər devri cədvəldə olan Mendeleyev cədvəlində olan elementlər onda da var idi. Amma bu bir neçə yüz ildir bizə məlumdur. Amma Mendeleyev bunu özündən xəlq etməyib. O, onu kəşf edib Allah-u Teala'nın bildirməsi ilə və yaxud da ki, cazibə qüvvəsi Newton onu özündən xəlq etməyib. Allahın yaratmış olduğu cazibə dafiyə qüvvəsini bir məsəl üçün Almanın vasitəsilə ona kəşf eləməyə ixtiyar verir və ya da Popov hava dalğalarını, radionu özündən xəlq etmirdi. Var olan, Allah Teala'nın yaratmış olduğu və min illərlə var olan bu elmləri alimlər vasitəsilə insanlara təqdim edir ki, mən bu yaratdıqlarımı siz ictimai həyatınızda, sosial həyatınızda istifadə edə bilərsiniz. Allah Teala buyurur ki, bu sirlər bizə məlum olan və məlum olmayan dünya və axirətə aid olan bütün sirlər kuntu kənzən məxfiyyən, məndə məxfi bir xəzinə idi. Və əhbəbtu və mən istədim ki, ən ərəfə bilinim. Çünki onu heç kim bilmir. Çünki heç bir məxluq yox idi. Özünün bilinməyini arzu etdi və xalaqtul xalqa və xalqı xəlq etdim. Bu varlıqların tamamını Allah-u Teala yarattı, insanları yarattı və insanlara da iradə verərək kainatda, yerdə, göydə baş verən hadisələri təfəkkür etməklə, tədqiqat etməklə araşdırmalarını və araşdırdıqca Allah-u Teala'nın izzət və cəlalını, əzəmət və qüdrətini görməklərini və xalqa bildirməklərinə fürsət yaratdı, icazə verdi. Əvvələn bilinsin ki, Allah-u Teala'nın iki kitabı vardır, iki ayəti vardır. Biri qavli ayətlərdir, biri kəvni ayətlərdir. Qavli ayətlər budur ki, Tevrat, Zəbur, İncil və Qur'an-ı Kərim Allah-u Teala onlar vasitəsilə bəndələri ilə danışır və özünün kimliyi barəsində məlumat verir. Məsələn, Ayət-əl Kürsidə Allah-u Teala Qur'an-ı Kərim Bəqərə surəsində buyurur ki, Əuzu billahi mineşşeytanirracim. Allahu, o Allah ki var, siz ona inanırsınız. La ilahe illahu, ondan başqa ilah yoxdur. Əl-Həy, diridir və bütün aləmə diriliyi o verir. Əl-Qayyum, Allah-u Teala bütün varlığı ayaq üstə tutan varlıq olaraq xəlq edən Allah-u Teala'dır. La ta'xuzuhu sinetu və la nevm, Allah-u Teala nə mürgüləməz, nə də yatmaz. Ləhu ma fis-səmavati və ma fil-ərd, göylərdə və yerdə hər nə varsa cümləsi onun mülküdür. Yəni biz daxil olmaqla bütün varlıqlar, yerdə və göydə olanların tamamı Allah-u Teala'nın mülküdür və hakeza iləl-axir ayət cəllənin axırına qədər və bunun kimi Qur'anda çox ayətlərdə özü barəsində məlumat verir. Bunlar Allah-u Teala'nın qavli Cəbrail əleyhissalam vasitəsilə peyğəmbərlərə və Qur'an-ı Kərimdə də Muhammed
sallallahu aleyhi ve sellem həzrətlərinə vəhy etmiş olduğu ayətlərdə bildirməkdədir. Bir də Allah Taala'nın kövni ayətləri vardır. Kövni ayətlər bunlardır ki, Allah Taala'nın insandan başlayaraq insanın ətrafında ta axirətlərə qədər uzanan bütün yerlər, göylər, bütün kəhkəşan, hər nə ki var, Ərş-i Əla, Sidrətül Müntaha, bunların tamamı Allah Taala'nın ayətləridir. Əlbəttə görənə, körənə. Bir insan əgər görürsə, fəhm edirsə, anlayırsa, Allah Teala bunları insana bildirir. Sadəcə olaraq insanın bir qədər həssas davranması və diqqətli olması lazımdır. Bunu bir misalla qeyd etmək istəyirəm, fikrimi sizə bəyan etmək istəyirəm. Peyğəmbərimiz əleyhissalamın həmən sonraki nəsil olan tabiin nəsli, yəni Peyğəmbərimizi görməyib də onun səxabələrini görənlər insanların mübarək zümrəsinə daxildirlər və onların içərisində Abdullah ibn Mübarək adında bir evliya vardır, bir İslam alim vardır, çox böyük alim olubdur. Və o bir günləri yol gedərkən bir cavan oğlan uşağının qoyun otardığını görür, bir çoban görür və İslamiyyətin ilk illəridir, hələ İslamiyyət tam yayılmayıb, insanlar bir qəbilə müsəlmandır, bir qəbilə otpərəstdir, bir qəbilə ulduzpərəstdir, bir qəbilə bütpərəstdir, bəzilər xristian, bəzilər yahudi, hazırki İslam coğrafiyasında. Və düşünür ki, bu uşaq ola bilsin ki, müsəlman deyil və ona dəvət verim ki, Allahla tanış olsun, Allaha qəbul etsin və əbədi əzabdan, cəhənnəmdən qurtulsun. Ona yaxınlaşır və səliqə ilə ona sual edir ki, sən Allahı tanıyırsanmı? Ona cavab verir ki, heç qul da öz ağasını tanımazmı? Deyir ki, bəs sən Allahı hardan tanıyırsan? Yəni, mədrəsə oxumamısan, məktəb oxumamısan, peyğəmbər görməmsən, alim bəlkə də görməmsən, çöldə yaşayan, qoyun otaran birisən. Sən Allahı hardan bildin? O deyir ki, qoyunlardan. Deyir, necə? Bir baxdım, görüm ki, qoyunlar əgər ki, öz başına olsaydılar, onlar az qalardılar, susuz qalardılar və ərzaq üçün yer üzərinə dağılanda onları canavarlar, şirlər məhv eləyərdilər. Mütləqdir ki, onları qoruyan, onları güdən, onlara ruzu verən, onları içirdən, yedirdən birisi lazımdır ki, bu da çobandır. Əgər ki, qoyunlara çoban lazımsa, çobansız bu sürü, bu qoyunlar olmazsa, bu kainat da öz başına olmaz. Kainatdakı nizam, intizam və insanların cürbəcür rəngdə, cürbəcür xasiyyətdə olmaqları xəbər verir ki, əlbəttə bu kainatın bir dənə sahibi, yəsi vardır. Bitməz, tükənməz sular, göydəki ulduzlar, yerdəki hadisələr bir Allahdan xəbər verir. O deyir ki, bəli, bəs Allahı sən necə bilirsən? Çünki baxdığımız kimi Allahı bütpərəstlər də bilir, otpərəstlər də bilir. Sadəcə olaraq Allah-u Teala'nın sifətlərində çaşırlar. Allaha aid olmayan sifətləri və yaxud da ki, Allaha nöqsanlıq gətirən sifətləri ona aid edirlər. Bu çoban deyir ki, yenə də qoyunlardan bilirəm. Deyir, necə bilirsən? Mən bilirəm ki, qoyunlarım var, mən çağırıram, yanıma gəlirlər, lazım olur, mən yanlarına gedirəm. Mən onlara baxıram, onlar da mənə baxırlar. Amma nə onlar mənim kimi deyil, nə də mən onlar kimi deyiləm. Bundan da məlum olur ki, Allah elə bir varlıqdır ki, nə o bizim kimi deyil, nə də biz onun kimi ola bilmərik. Abdullah ibn Mübarək bu uşağın cavablarından bilir ki, bu elə-belə cavablar deyil. Və ona deyir ki, bunlar çox gözəl cavablardır. Amma sən Allahla sirrin, münasibətin necədir? Məsələn, biz müsəlmanlar Allaha inanmışıq, haşiyədə deyirəm, özümüz üçün deyirəm. Namaz qılırıq, oruçdur, təsbih edirik. Yəni, bu Allah bu vəcən qoyunlara baxıb bilib. Bəs Allahla münasibəti bu adamın necədir? Uşaq cavab verir ki, mənim Allahla 3 sirrim var. Dilimlə, qəlbimlə, bədənimlə. Qəlbimlə olan sirrim, münasibətim bundan ibarətdir ki, mən bilirəm ki, qəlb Allah-u Teala'nın bilinən, inanılan yeridir. Mən Allah-u Teala'nı
o qəlbimlə sevirəm və onun sevdiyi şeyləri də qəlbimə qoyuram. Onun sevmədiyi şeylərə qəlbimə yaxın qoymuram. İkinci dilimdir ki, mən Allah Taala'nın dilimlə çağırıram, zikr edirəm, onu ilə məşğulam və Allah Taala'ya nöqsan gətirəcək sözləri, qövülləri də demirəm, dilimi qoruyuram. Üçüncüsü bədənimdir ki, bədənimlə Allah Taala'ya bacardığımca qulluq edirəm, xidmət edirəm. Amma Allah-u Teala asilik olacaq şeyləri çalışıram ki, bədənimlə eləməyim. Bu da mənim Allahla öz aramda olan ibadətimdir, sirrimdir. Allah mübarək gəlmişdi ki, ona, o çobana din öyrətsin, Allahı öyrətsin. Gördü ki, oğlan ona, çoban ona din öyrədir, Allahı tanıdır. Sadəcə şeylərlə o qədər universitet oxuyan adamlar var ki, qatıb qarışdırırlar bir-birinə və Allah-u Teala'nı bilmirlər. Və ayıq adam olan Avlad Mübarək bu cavabların Allah Taala'nın ona qəlbinə salacaq cavablar olduğunu, yəni onun çalışması səbəbilə Allah Taala'nın özünü ona tanıtdığını bilir, anlayır və ona deyir ki, mənə nəsihət elə. Nə ağıllı bir söz deyərsən mənə. O çoban da Abdullah İbn Mübarək Həzrətlərinə deyir ki, sənə baxıram, görürəm ki, sən oxumuş adamsan, alimsən. Əgər elmi Allah üçün öyrənmisənsə, xalqdan heç nə istəmə. Yox, elmi cəmaət üçün, xalq üçün öyrənmisənsə, onda Allahdan da cənnət istəmə. Allah mübarək başını tutur, gedir orada. Bütün məsələni, yəni insanın özünü şəxsiyyət kimi tamamlamağı bu cümlə ilə o çoban, o böyük İslam alimlə demiş olur. Beləliklə, möhtərəm cəmaət-ül müslimin, İnsan bir qədər müşahidəsi geniş olsa, aya, ulduza, yerlərə, göylərə, özünə, yeni doğulan uşağa və s. sulara, balıqlara, quşlara baxsa, rəngarəng təbiətdəki xasslara baxsa, Allah-u Teala'nı bilmiş olar və bu bilgi onda Allaha qarşı sevgi oyadar. Bir gündə bir ərəb gəldi Peyğəmbərimizin yanına. Peyğəmbər əleyhissalam ona dedi ki, sən Allah inanırsan, dedi, inanıram, mən müsəlmanam. Dedi, bəs Allah-u Teala'nı hardan bilirsən? O ərəb, çöldə yaşayan ərəb dedi ki, dəvə qumun üstündə getdikdən sonra qumun üstündə onun izləri qalır. O izlər oradan bir dəvənin keçdiyinə işarət etdiyi kimi ətrafımızda olan, yaranmış olan bütün məxluqat bunları yaradan Allahdan xəbər verməkdədir. Bunun kimi də ağıllı insan öz zamanımızdan danışıram. Əlinə alır bir saatı, saatın içində onun mexanizmi var və üzündə də saatın funksiyası bizə zamandan xəbər verir. Orada rəqəmlər var, orada dəqiqəni, saatı və saniyələri göstərən əqrəblər var. O saat əlbəttə ki, onu yaradan ustadan xəbər verir. Qızıldan da ola bilər, qaşları brilliantdan da ola bilər. Çox həssas işləməsi, qədim olmağına rağmen çox, necə deyərlər, öz antikvarlığını saxlayan, əgər də saatsa, öz ustasından xəbər verir. Bunun kimi də və bu saatı görən bir insan o saatı düzəldən ustanı görməyibsə, o deyə bilməz ki, bu saat öz başına yaranıb, onu yaradan bir usta yoxdur. Nə olsun ki, görmür, amma saatın varlığı ustadan xəbər verir. Bunun kimi də bir insan Allahı görmürsə dünya gözü ilə, bu demək deyildir ki, görünməyən şeyə inanmamaq lazımdır. Əgər saat varsa, onun ustası da var. Əgər kainat varsa və kainatda ard-arda gələn səliqə ilə gecə, gündüz, zamanın özü bitkilərdə, heyvanlarda, insanda olan bu ahəngdarlıq tamamı göstərir ki, bunları yaradan bir usta vardır. O da əlbəttə ki, Allah Əzzə və Cəl Həzrətləridir. Bir insan əgər ki, kör-köranə həyatda yaşasa və bir qədər də nəsibində, bəxtində Allahı bilmək yoxdursa, Allah tapa bilməz. Allah-u Teala naməhrəm adamlardan hicab eləyir, özünü bildirmir. Bildirir o adamları ki, kimlər ki, ləyaqətlidir. Necə ki, İmam-ı Cəfər Sadiqə gəlir birisi, sual eləyir ki, Allah-u Teala'nın varlığının isbatı nədir? O deyir ki, sən müsəlmansan mı? Deyir, bəli, müsəlmanam, amma istəyirəm ki, etiqadım qəlbimdə qüvvətli olsun. İmam-ı Cəfər Sadiq
Allah sirrini təqdis etsin, himməti üzərimizdə daim olsun. Cənnətdə bizi ilə onu yoldaş eləsin. Amin. İmam Cəfər Sadiq ona deyir ki, sən nə sənət sahibsən? Deyir, mən gəmiçiyəm. Heç bu gəmi ilə səfər eləyəndə başa bir qəribə hadisə gəlirmi? Deyir, bəli gəlib. Nə gəlibdir? Deyir ki, tufan oldu, külək əsdi, gəmimiz parçalandı və gəmimiz batdı. Biz də suyun üzündə qaldı. Bir taxta parçasına yapışdım və o tufan olduqca, o külək əsdikcə, dalğalar bizi qaldırıb saldıqca mən o taxta parçasına qüvvətli yapışıb Allahu Teala'ya qəlbimlə dua etdim. Allahu Teala'ya yalvardım və sakitləşdikdən sonra bütün gəminin heyəti məhv olmuşdu, batmışdı, həlak olmuşdu. Mən salamat qaldım. İmam Cəfər Sadiq, diqqət edin, bu cavabı verir ona. Sən o tufanda o gəminin taxta parçasını qucaqlayıb Allahu Teala yalvaranda Allahu Teala barəsində nə düşünürdünsə, Allah odur. Çünki insana hər yerdən ümidi üzülür, maddi insanın qabiliyyətləri görmək, eşitmək. İnsan dünyada neyin sayəsində yaşayır? Kütürüm olsa yaşaya bilməz ki. Görür, eşidir, danışır, əli ilə işləyir, ayağı ilə yürüyür və s. Beyni ilə çalışır. Amma həmin o sınaq vəziyyətdə onun bütün bu qabiliyyətləri sönür. Onun ancaq qəlbi, o qəlbi ilə Allah-u Teala'ya bağlanır. Allah-u Teala barəsində qəlbində o qədər gözəl hüsn zənd olur ki, ey gücü hər şey çatan Allah, ey bu tufanı sakitləşdirməyə qüvvəti çatan Allah, ey bizi bu dənizdən imtihana çəkən və s. Bunun kimi fikirlər ki, onun qəlbindən gəlib Allaha, qüdrətinə, qüvvətinə iman eləyib, ümid eləyib, bax sənin qəlbindəki həmin o andakı his Allah-u Teala'nın varlığının isbatıdır. Bəli, insanın biraz rifahı yaxşı olanda biraz həddini aşır. O səbəbdən deyirlər ki, qəzaya düşməkdə olan təyyarədə ateist olmur. Onun üçün olmur ki, ateist Allahsız adam olmur ki, onun çarəsi hər yerdən ötürü göydə ona kim kömək olacaq ki? Pulu var mı, devləti mi, oğlu uşağı mı, vəzifəsini çırpılacaq, yerə məhv olacaq. O məcburdur Allah-u Teala'ya qəlbi ilə bağlanmış olsun. Və bu qəlbdə bəzi hallarda bu dənizdə məsəl üçün tufana düşmək halı kimi o adamın qəlbindəki Allahın varlığına dair isbat olur. Əgər bunu mütəmadi tez-tez bir insan bəla qəzaya düşmədən oruç tutmaqla, təatibat eləməklə, namazlarını qılmaqla, qarşılaşmış olduğu həyatdakı çətinliklərə qarşı dözümlü, iradəli çalışmaqla səy göstərsə, onun qəlbində Allaha qarşı etiqadı çoxalacaq. Və evliyalarla bizim aramızdakı fərq də bundan ibarətdir. Onlar özlərinin üzərində o qədər işləyiblər ki, onlar, evliyalar, Allah-u Teala'nın görürmüşçəsinə ihsan məqamında Allah-u Teala'ya etiqadları olur və eləcə də qulluq eləyiblər. Məsəl üçün, evliyaların şahı, Peyğəmbərimiz Əleyhisselatü Vesselamın vəlisi, Həzrəti Əli Kərrəməllahu vəcəhə. Ona Peyğəmbərimiz Əleyhisselam xalqı dini mübini İslam'a dəvət eləyəndə gəldilər ona ərəblər soruşdular ki, siz dəvət eləyirsiniz, amma ki bu Allah dediyimiz varlıq bizim bildiyimiz kimi deyil axı. Biz ibadət eləyən bilirik ki, dəmirdən olan tanrımız bizi müharibədə qoruyur. Halvadan olan tanrımız bizə bolluq, bərəkət gətirir. Taxtadan olan tanrımız bizim evimizi, eşiyimizi qoruyur və s. Biz ibadət eləyəndə qabağımızı bir şey qoymadan biz necə ibadət eləyə bilər? Biz bəlidir ki, ibadət elədiyimiz tanrını qabağımıza qoyaq, ona ibadət eləyir. Sən görmədiyin Allaha nə cür ibadət edirsən, ya Əli sual verəndə Cənab-ı Əli Kərrəməllahu vəcəhə və radiyallahu anh cavab olaraq buyurdu ki, mən görmədiyim Allaha ibadət etmərəm. Allah, Allah, Allah. Nə möhtəşəm cavab. Həqiqətən bir insan əgər ki, qəlbində Allah-u Teala'ya qarşı etiqadı qüvvətli olsa, o Allah-u Teala'nın görürmüşcəsinə ona xidmət etmiş olar, ona ibadət etmiş olar. Bəli, möhtərəm cəmaat, bəs Allah-u Teala'nın varlığını daha biz nə cür bilək? Nə cür tanıyaq? Onun əzəmətini, qüdrətini, qüvvətini nə cür bilək? Əslində Allah-u Teala
Qur'an-ı Kərimdə öz Əsma-ül Hüsnası ilə özünü bizlərə bildirməkdədir. Məsəl üçün deyir ki, Huvallah, o Allah ki, Əlləzi, hansı ki, La ilah illahu, ondan başqa ilah yoxdur. El-Melikul Quddusu, Selamul Mu'minul Muheyminul Azizul Cebbarul Mütekebbir. Allah-u Teala özünü tanıtır və deyir ki, o Allah-u Teala mülkün sahibidir, müqəddəsdir, bəşəriyyətə salamatlıq verən Allahdır. Tərifə layiq, mütəkəbbir ancaq Allahdır, özünü bəyənən. Və bunun kimi Allah Teala özünü bildirir, tanıtır. İnsan görmədiyi Allahı yaratmış olduğu şeylərdə nə cür görüb, onu görürmüş kimi olar, bilmiş kimi olar. Bu sualla İmam Şafiyyə rəhmətullah aleyhə müraciət elədilər və dedilər ki, Allah-u Teala'nın varlığına dəlil nədir? İmam Şafiyyə rəhmətullah aleyh dedi ki, Allah-u Teala'nın varlığına dəlil tut yarpağıdır. Tut bizdə tökülür, süpürürükdə yarpağını atırıqda, Allah-u Teala'nın varlığına bir dəlil olaraq onda bir şey görmürükdə, görməmişikdə. İmam Şafii deyir ki, bəli, tut yarpağıdır. Necə? Deyir ki, eyni yarpaqdır, eyni tərkibdir. Barama yeyir, ondan ipək olur. Həmin yarpağı qoyun yeyir, ondan süt olur. Həmin yarpağı ceyran yeyir, göbəyində müşk olur, yəni ətir olur. Həmin yarpağı arı yeyir, tutu arı yeyir və ondan bal olur. Həmin ağac da həmin yarpaqdır, həmin bir şeydir tərkib etibarilə. Amma və lakin Allahın yaratmış olduğu o təbii hadisələr eyni şeydə müxtəlif şeylər yaratmaqla Allah-u Teala'nın varlığını inanmayan insanların gözünə iki barmağını soxur və deyir ki, kör olası gözünlə bax və Allah-u Teala'nı gör, deyir. Möminlər də baxırlar, etiqadları daha da qüvvətlənir, Allaha qarşı bağlılıqları, inancları daha da artır. Biz Allah-u Teala'nı nətər tanıyaq? Allah vardır. Birinci bilmək lazımdır ki, Allah-u Teala mərhəmətlidir. Qur'an-ı Kərimi açırsan, Qur'an-ı Kərimi açan kimi birinci onun demək ki, qapağını açdı müshəfi, ikinci vərəqini Qur'an olan başlanğıc yerdən açırsan, birinci vərəqdə Allah-u Teala özünü tanıtır və deyir ki, Bismillahirrahmanirrahim. Allah-u Teala özünü Rəhman və Rəhim olaraq tanıdır. Rəhman, Allah-u Teala dünyada cəm məxluqata ruzu verici və yardım edici, irqindən, cinsindən və dinindən hətta aslı olmayaraq, Yapon da olsa bütpərəz, Kitay da olsa komünist, Hristiyan da olsa, qəddar, zalim da olsa və inanan mömin, müsəlman, abid, evliya, peyğəmbər də olsa, cümləsinə dünyada Rəhman sifəti ilə rəhmət edici, amma axirətdə isə, əbədi yurdda isə ancaq inananlara cənnət verici Allah-u Teala. Allah-u Teala'nı rəhmət sifəti ilə tanıyacaqsan ki, Allah-u Teala belə bir rəhmət sahibidir. Allah-u Teala'nın rəhmət sahibi olmanın əlaməti nədirlər? İnsan öz üzərinə baxsa, güzgünün qabağında dayanıb, və yaxud da ki, sevdiklərinə, ətrafındakı insanlara baxsa, ətrafındakı insanların varlığı Allah-u Teala'nın rəhmətinin bir dənə əlamı. Məsəl üçün, üzərimizdəki əzalardan, maddi cihazatdan olan gözlərimiz. Allah-u Teala gözlərimizi yaradıb və gözlərimizə münasib ətrafda rənglər də yaradıb və bir-birlərinə zidd deyirlər. Gözü kör eləyəcək rənglər yoxdur. Qulağımızı yaratıb, qulağımızın eşidəcək diapazonda ətrafdakı səsləri eşidəcək qabiliyyəti də ona bəxş edir. İyi bilmək də bunun kimi, dad bilmək də bunun kimi, toxunmaq, sinir sistemimiz də bunun kimi. Allah-u Teala bizi elə yaratmayıb ki, köstəbək kimi yerin altındakı soxulcanda bilmiş olaq. Və yaxud da ki, Allah Teala bizi görəşən kimi yaratmayıb ki, uzaqda olan hadisəni də eşitmiş olaq. Allah-u Teala bizi leş yiyən, quzğun kimi yaratmayıb ki, 10 kilometr uzaqdakı leşdən xəbərdar olaq. Bizə nə qədəri görməliyiksə, o qədər bizə baxış verir. Bu, Allah-u Teala rəhmətinin bir hissəsidir. İnsana lazım deyil ki, içəcəyi suyun içərisindəki xrizantemani tərliyi və ya anobu görmüş olsun. Tərlik bizə lazımdır, suyun içindəki görək. Onda insan iğrənər və yeməz, içməz. Və yaxud da ki, bizə lazımdırmı qonşunun evində olan söhbəti eşidək və ya bizə lazımdırmı insanların fikirlərini oxuyaq. Bu adamlar bizim barəmizdə düşmüş. Bilsək ki, ətrafımızdakı insanların fikirlərini oxuyub, onlar bizim barəmizdə
və bir-birlərinin barəsində nə düşünürlər? İnsan bundan dəlil gətirər, bir-birlərindən qorxan bütün insani münasibətlər pozular. Bizə lazım olan qədəri Allah Taala bizə bəxş edibdir. Bu da Allah Taala'nın bizə bir dənə rəhmətidir. Allah Taala'nın rəhməti dünya ilə bitmir. Axirətdə Allah Taala bizə rəhmət eləyir. Çünki cənnətə girən qullar etmiş olduğu namazlara, oruclara, zikirlərə, ibadətlərə görə getmirlər. Allah Taala onlara rəhmət eləyir deyə gedirlər. Bir abid 40 il Allah Taala'ya Bəni İsrail dövründə ibadət eləyir bir adada. Ətraf şorsu, dənizin içərisində ada. Allah Taala ona şirin su verib, ona itaat ibadət etmək fürsət verib. Hər gün ona əkin biçin və ova çıxmadan nar ağacından bir meyvə verib. O nar ağacı həm onun suyu olub, həm onun yeməyi olub. Peyğəmbərimiz ondan xəbər verdi. Qiyamət gündə onu gətirəcəklər itaat və ibadətlərin tərəzini bir gözünə qoyacaqlar və onun sol gözünün bu yaşam devrində ona vermiş olduğu faydanı da bu 40 illik ibadəti devrindəki vermiş o faydanın tərəzini bir gözünə qoyacaqlar. Onun sol gözünün ona verdiyi fayda onun 40 ildə etmiş olduğu ibadətdən ağır gələcək. Bu adam Allaha borclu qalacaq. Hansı Allah ondan soruşur ki, mən səni öz rəhmətimə görəmi hesaba çəkim, yox səni ibadətvə görəmi? O da deyir ki, ya Rabbi, bu qədər xalq, cəmaat, sən də rəhm eləyirsən, mərhəmət eləyirsən, cənnətə qoyursan. Mən arvad nədir bilməmişəm, ailə, uşaq nədir bilməmişəm, mənim evim, eşqim olmayıb, yağış yağıb, başıma yarpaq tutmuşam, soyuq olub, eynimə dəri geyinmişəm, mən isti xörək nədir bilməmişəm, məncə ot yemişəm, mağaralarda yaşamışam, sənə ibadət eləmişəm, məni öz ibadətimə görə mükafatlandır deyəndə, Allah-u Teala onun əməllərini ona göstərir ki, sənin bu 40 ildəki sol gözünün sənə vermiş olduğu fayda ağır gəldi sənin 40 il etmiş olduğun ibadətdən. O səbəbdən də o abid Allah Teala'ya yalvarır, deyir, ya Rabbalarım, xətamı bağışla və məni öz rəhmətinlə cənnətə qoy. Dünyada Allah-u Teala'nın rəhmətinə nə qədər möhtacıqsa ondan 100 dəfə çox axirətdə Allah-u Teala'nın rəhmətinə möhtac. Çünki Allah-u Teala asiləri öz qəzəbi ilə cəhənnəmə və möminləri də öz rəhməti ilə cənnətinə qoyacaqdır. Allah-u Teala bizlərə mərhəmət eləsin və cənnətinə girən qullardan eləsin. Həzrət Peyğəmbərimiz əleyhissalatu vesselam bir gün səfərə gedir və səfərdə bir qəbiləyə rast gəlir çöldə. Onlardan soruşur ki, siz hansı dinə mənsubsuz? Onlar deyirlər ki, biz İslam dinini qəbul etmişik. Peyğəmbərimiz əleyhissalam görür ki, orada bir qadın od qalayıb, sac qoyub və uşağı da yanındadır. Çörək bişirir o sacın üstündə. Alov çoxaldıqca uşağını kənara çəkir ki, alov onu ziyan eləməsin və soyuq olmasın deyə alov azaldır, uşağı yaxına gətirir. Və o qadın Peyğəmbərimiz əleyhissalamı görür, yaxınlaşır və deyir ki, sən kimsən? Peyğəmbər əleyhissalam deyir ki, mən Muhammed Rasulullahım sallallahu aleyhi və səlləm. Deyir ki, atam anam sənə qurban olsun ya Rasulallah. Allah-u Teala ki, Ərhəmur Rahimindir. Allah-u Teala qullarını cəhənnəmdə yandıracaqmı? Mən anayam, mən uşağımı oddan qoruyuram. Allah ki, insanları analarından daha mərhəmətlidir. Allah öz bəndələrini cəhənnəmdə yandıracaqmı? Bu nə cür olacaq ya Rasulullah? Soruşur Peyğəmbərimiz əleyhissalam mübarək əllərini üzünə aparır və ağlayır. Və o qadına deyir ki, Allaha şərik qoşan və həddini aşan qullardan başqa Allah-u Teala bütün bəndələrini cənnətə qoyacaq. Demək ki, Allah-u Teala qulunu bağışlamaq üçün ona inanmağı, öz həddini bilməyi şərt qoyubdur. Əmirlərini yerinə yetirəcək, qadağanlarından çəkinəcək. Allah yoxuymuş kimi azğın yaşayan insanları Allah-u Teala əlbəttə cəhənnəmdə əzab eləyəcəkdir. Allah-u Teala cümləmizi mühafizə etsin və özümüzdən sonra da Mehdi əleyhissalama əskər olacaq, nəsillər yetişdirməyi nəsib və müəssər eləsin. Allah kimdir? Allah bizə ruzu verən rəzzaqdır. Necə ki, Qur'an-ı Kərimdə buyurur, Əstəizu billah, innallahu ar-razzaq. Bunda şübhə yoxdur ki, sizin rəzzaqınız, sizin ruzu verənini, sizi yedirtən, içirdən Allah Cəllə Cəlaluhudur. Və bu Allah-u Teala'ya rəzzaqımız olmaqla etiqad etməyimiz, inanmağımız qüvvətlə qəlbimizə yerləşməlidir. Bəzi insanlar, niyə mən bunu təkrar edirəm? Onun çünki o ki, biz insanlar arada ac qalmaq, kasıb olmaq əndişəsi ilə
öz dinimizdən parça-parça güzəşirik və dinsiz qalırıq. Namazımızı tərk edirik, orucumuzu tərk edirik, qadınsa hicabını tərk edir, faizə girir, banka girir və s. bu şeyləri eləyirik və nəticədə bir də özümün də xəbəri yoxdur ki, dindən artıq qovulmuş vəziyyətə gəlirik. Bilmək lazımdır ki, ruzunu verən mütləq mənada Allahu Teala'dır. Peyğəmbərimiz Əleyhisselamın təxminən 100-150 il sonra yaşayan böyük İslam alimlərindən və sufilərdən birisi İbrahim Ədhəm Həzrətləri. İbrahim Ədhəm Həzrətləri Bəlx dövləti, indiki Orta Asiyanı, Əfqanistanı, Hindistanın bir hissəsini və s. o yerləri əhatə edən böyük bir dövlət olubdur. İbrahim Ədhəm Həzrətləri də onun padşahı olubdur. Amma çox mütədəyyin, Allahşünas, hər daim Allah-u Teala'nı düşünən, onu bilmək istəyən, tanımaq istəyən zat-ı möhtərəm olubdur. Onun çox rəvayətləri vardır. İnşallah yeri gəldikcə onlardan da danışaram və onun başına bu axtarış səbəbilə qəribə hadisələr gəlib. Bir günləri padşah olduğu devirdə atlas paltarlar, yanında çoxlu boynunda taxma qızıldan zəncirlərlə itlər ova çıxıb, yanında əskərlər filanlar, gözəl atlar və bir yerdə süfrə açıb yemək yeyəndə çadırını qurub ki, ov eləyəcək. Bir quş gəlir özünü vurur süfrəyə və süfrədən bir parça əti alır, uçur. İbrahim Ədhəm Həzrətləri yanındakiləri tapıyıb quşu təqib edin, görün hara gedir. Bunlar gedirlər, görürlər quş meşəyə girdi, onlar onun dalınca meşəyə girirlər və görürlər bir ağaca bağlanıb bir adam iplərlə möhkəm və bu quş budaqda oturub, əti dimdiyi ilə, caynağı ilə tutub, dimdiyi ilə parçalayıb o adama yedirdir. Bu adamlar gəlirlər, o adamı ağacdan açırlar və padşaha məlumat verirlər və padşahın hüzuruna çıxardırlar bu təəccüblü bir hadisəni, adamı. Padşah soruşur, sən kimsən, nə kisən? Və məlum olur ki, o bir tacirdir, ticarət karvanı yol yerində quldurlar bunu tutur. Bu da nəsihət edir onlara ki, biz axı müsəlman olmuşuq. Müsəlmanlara haram yemək olmaz, qarət, rüşvət, faiz, qəsb eləmək, insanın şəxsiyyətini alçaltmaq, insanı güdmək və müsəlmanların xasiyyəti. Allah, Peyğəmbər bunları qadağan eləyib. Siz niyə öz müsəlman qardaşınızı və yaxud da müsəlman olmasa belə bir insanı belə eləyirsiniz, halal yoluna, yox, haram yoluna kəsb eləyirsiniz, qarət eləyirsiniz. Onlar görürlər ki, bu çox danışır. Deyirlər ki, sən Allaha belə inanırsan, ruz verən də Allahdır. Allah əcəb. Aparın bunu meşədə bağlayın, baxaq görüm Allah buna necə ruzu verəcək. Qoy ölüb, məhv olub, çıxıb getsin, üzülüb getsin meşədə. O biri bunun karvanında olan yoldaşlarını qarət eləyər, amma öldürmürlər, buraxırlar. Bunu da bağlayırlar ağaca və karvanı yola salır. Deyir, mən 40 gündür deyir, bu ağaca bağlanmış vəziyyətdəyəm. Birinci gündə acıdım, gördüm ki, bu quş gətirdi mənə meyvələr verməyə başladı. Məni yiyirtməyə, ov elədi, məni yiyirtdi. Bu gün də bu əti gətirdi və məni tapdınız. Mən də o ağacda olduğum müddətçi gözümlə namazlarımı qılırdım və Allaha dua edib yardım istəyirdim. İbrahim İbn Ədhəm bu təəccüblü hadisənin qabağında heyrətə gəlir və bunun kimi bir neçə başqa hadisələr də olduqdan sonra taxt-ı tacı, padişahlığı tərk eləyir, imtina eləyir və Allah-u Teala'nın elminin təhsilinə, Allah-u Teala'nın kimliyini bilmək yolunda çox mücadilə eləyir. Mənəvi yolla, seyr-i sülüklə evliyalığın çox yüksək mərtəbələrinə çatmış olur. Demək ki, ruzu əlbəttə ki, Allah-u Teala'nındır. Heç kimin əlindən ruzunu ala bilməz. Necə ki, Peyğəmbərimiz Əleyhisselam buyurur ki, necə ki, əcəl sizin dağınızca gəzir, harada insanın əcəli tamam oldu, Əzrail Əleyhisselam onun canını alar, sizin ruzunuz da sizi elə təqib edir. Kimin ruzu harada tamam olsa, onun ruzunu orada verəcək. Yəni, İbrahim İbn Ədhəm Həzrətlərinin başına gələn bir hadisə xatirimə düşdü. Onu da sizin ki, nəql eləyim. İbrahim Ədhəm Həzrətləri Allah-u Teala ruzunu bəndəsə nə cür göndərir, necə verir? Bunu özlükündə, öz həyatında tətbiq etmək üçün, anlamaq üçün həqqəl yəqin dərəcəsində ruzi ehtiyatını, ərzaqını qoyur və
səhra ucu bucağı olmayan bir səhraya səfərə çıxır. Və səfərə getdikdə bir müddət gedir. Əlbəttə ki, isti, bədənin suyu qurtarır, qan qatlaşmağa başlayır. Ağız quruyur, nəfəs almaq, gəzmək çətinləşir, taqətdən düşür və görür ki, uzaqdan bir karvan gəlir. Əgər o desə ki, mən buradayam, hikmətə müğayir hesab etdiyindən, Allah-u Teala'nın evliyalarında qəribə şeylər olur. Çox qəribə şeylər olur. Məsəl üçün, birisi də bu hadisə. Mən də karvandır, özümü bildirsəm, məqsəd hasil olmaz. Bir qum təpəsinin arxasına izlənir ki, karvan onu görməsin deyə. Bu vaxtda karvanda bir dəvə karvandan ayrılır, qaçır. Karvanda olanlar da onun dalınca gəlir. Baxıb görürlər ki, dəvə qum təpəsinin dalında bir adamın yanında, İbrahim İbn Ədhəm Həzrətlərinin yanındadır. Baxıb görürlər ki, yazıq susuzluqdan dil dodağı quruyub, yaman günlərdədir. Su tuluğunu gətirirlər, qaba tökürlər, ona biraz bal vururlar, şirin edirlər və o adam İbrahim İbn Ədhəmə içirmək istəyirlər. İbrahim İbn Ədhəm isə özü düşünür ki, mən əgər o suyu içmək üçün, məsəl üçün, əlimi uzatsam, ağzımı açsam, hikmət tamamlanmamış olacaq. O dişlərini bir-birinə möhkəm sıxır və onlar elə bilirlər ki, bu adamın xəstəliyi var, dişləri qıcıyıb, o səbəbdən qıcıyıb və bir qaşığı taxta qaşı alıb, ağzını güclə aralayaraq o şərbəti ona güclə içirdirlər. İbrahim Ədhəm Həzrətləri bir daha əmin olur ki, bu da kitablara qeydə düşüb ki, bir adamın əgər ruzusu çatıbsa, onu güclə də olsa boğazının yoluna o ruzunu tökəcəklər. Əgər bir insan acından ölübsə, demək ki, onun ruzusu tamam olubdur. Demək ki, əgər ki, ruzumuz Allah Teala'nın əlindədirsə, Allah Teala istəmək lazımdır. Keçən dəfəki söhbətlər dedik, Allah Teala özü bizlərə müraciət edir və deyir ki, məndən ruzu istəyən yoxdurmu, ona ruzu verim. Məndən bağışlanmaq istəyən yoxdurmu, onu bağışlayın. Bu minvalla bizim rəzzaqımız Allah olduğu üçün Allah-u Teala'dan ruzumuzu istəyəcək. Tələskənlik etmək, faizə girmək, qəsb etmək, aldatmaq, çox belə qəribə bir şeylərlə rastlaşırıq. Məsəl üçün, bir adam bir yerdə işləyir, hansısa bir işdə işləyir. Deyir, maaşı nə qədərdir? Deyir ki, məsəl üçün, maaşı 200 manatdır, amma çaxçuq da olur. Sovet hökumətindən qalan bu çaxçuq sözü ki var, düşüncəsi ki var, bizi oğru vərdiş edib. Çaxçuq oğurluqdur. Adı oğurluqdur bunun. Rüşvətdir. Çaxçuq olmur. Bir insan hansı işdə işləyirsə, onun maaşıdır, bu halal da ondandır. Çaxçuqla böyüyən uşaq da çaxçuq olur. Mən bir dəfə bunu demişdim. Bir adam olur, bu Sovet devrində çox mərdimazarlıq edir. Əfəndilərdən, alimlərdən yazır, kimdən xoşu gəlinir, ondan danus yazır, tutturur, falan eləyir. Və bir günləri də bunun anasını görür bir qadın. Deyir ki, hər ana deyir, öz balasını beşkə qoyub yerlədəndə laylay, balam laylay, gözəl balam laylay deyib yerlədir. Sən amma bu uşağı deyir, beşkə qoyanda həlləm qəlləm deyib yerlətmirsən, o səbəbdən bizim başımıza oyun gətirir. Həlləm qəlləm işlər lazım deyil. Ruzu müəyyənləşib Allah-u Teala'nın qatında. İstəməsin də veriləcək, istəsin də veriləcək. Güclə də qoparmağın yeri yoxdur, iğnə dərmana və s. xərcləmək üçün və ya bədasil ailə, evladlar, nəsillər yetişdirmək üçün. Allah-u Teala halalından nə veribsə, Allah min bərəkət versin. Allah ruzumuzu çoxaltsın və möhtac etməsin. Heç bir atan da ailə başçısında, ailəsinin qabağında xəcalətli qoymasın. Amin. Allah-u Teala'ya bəxtimizlə də borcluyuq. Çünki bizim bəxtəvər olmağımız yenə də Allah-u Teala'nın əlindədir. Bəxtəvər olmaq nə deməkdir? Gözəl ailə qurmaq, gözəl evladımızın olması, tərbiyəli, təhsilli və yaxud da ki, gözəl dostumuzun olması, gözəl yol yoldaşımızın olması, gözəl bizə nəsihət verən. Mən dualarda da çox edirəm, deyirəm ki, ya Allah, qabağımıza, qarşımıza yaxşı adamlar çıxart. Çünki mən öz həyatımın təcrübəmdə görmüşəm ki, Allah-u Teala'nın bəndiyə verəcəyi ən böyük bəlalardan birisi də onun qarşısına bir əclaf adamın çıxmasıdır. Axmaq adamın çıxmasıdır. Bu axmaq uzağı yaxın, yaxını uzaq, doğrunu yanlış, yanlışı doğru, hallı haram, haramı halal kimi təqdim edir, tanıdır və insanı çaşdırır, ağlını başından alır, insan səhv edir həyatda. O səbəbdən də
Allah-u Teala'dan bəxt istəmək lazımdır. Bu bəxtin içində həm ruzu, həm ailə, həm hər şey bunun içindədir. Həm də axir aqibətimizin xeyirli olması. İnsan ana bətninə düşəndə 3-cü 40 gün keçdiydi, yəni 120-ci gün olanda Allah-u Teala mələk göndərir ana bətninə və onun alnına onun bəxtini, taleyini yazır. Ya səid yazır, ya şəqi yazır. Ya səid yazır ki, bəxtəvər olacaq, ya şəqi yazır ki, o günahkar olacaq, kafir olacaq. Bizim işimiz Allah-u Teala dua etmək. Ya Rabbalarım, bəxtimizi gözəllə, axır aqibət xeyirlə, qabağımıza yaxşı adamlar çıxar. Ne? Çünki Peyğəmbərimiz Əleyhissalatu vesselam buyurur ki, "Vel mer'atul muslimetus salihah." Bir qadın ki, müsəlman qadın ki, salihədir, yaxşı bir dindar xanım, "Garibatun fi yedi raculin zalimin seyyi'il hulqi." Bu salihə, möminə qadın, müslimə qadın bir yaramaz, zalim kişiyə rast gəlibsə, o kişinin əlində, evində onun xanımı olsa mı, həyat yoldaşı olsa mı, işçisi olsa mı, hər nəsə, o qəribədir. Yəni, belə deyək ki, bədbəxt. O kişi onun gününü qara eləyir, onun cavanlığını alır, onun şəxsiyyətini alçaldır, onu xoşbəxt eləyə bilmir. Ən gözəl iş həm özümüzü, həm təmasda olduğumuz insanlara xoşbəxtlik paylamaqdır. Xoşbəxt eləməyə çalışmaqdır. Təbəssümdən tutmuş maddi imkanlara qədər. Amma ki, adam da var ki, öz xoşbəxtliyini başqasının bədbəxtliyinin üzərində qurur. Sonra bir qadın düşür bir nanəcim kişinin əlinə, bir əclafa və o da ona zülm eləyir. Və yeri gəlmişkən də bu zülmdə Allah Teala Qur'anda zalimləri lənət eləyib və Allah Teala qiyamət gündə zalimləri çox şiddətli cəzalandıracaq və İmam Əbu Hənifənin bildirməsi ilə dünyadan bir müsəlmanın nəhayət etibarilə kafir çıxmanın əməllərinin, haccının, elminin, ibadətinin, bütün ömrünün puç olub dünyadan kafir çıxmasına səbəbiyyət verən 3 şeydən birisi də o insanın zalim olmasıdır. Və yaxud da ki, Peyğəmbər Aleyhisselam buyurur ki, "Ər-rəculul muslimus salihah." Bir müsəlman salih kişi ki, "Qaribun fi yedi imra'atin radiyyətin seyyiətil xulqi." Pis əxlaqlı kişinin əlində olması. Yəni bir qadın, salihə qadın pis kişinin əlində olması və bir salih kişinin də bir bədasil arvadın əlinə düşməsi. Nə çənəsi dayanmır, nə nəfsi doymur, nə rahatlıq vermir. Nə olur? Kişi də səbirli olsun. Çünki bu çox böyük bir dənə imtihandır. Çünki Cənab-ı Əli radiyallahu anh buyurur ki, bədasil arvad kişinin günahlarının kəffarətidir. Amma bir insanın yaşayacaq evi, salihə, İslam əxlaqında olan bir qadını, gözəl balaları, gözəl dostlar varsa, bunlar Allah Teala'nın böyük nemətidir. Necə ki, Firon Musa Aleyhisselama inanmaq ərəfəsindəykən onu imandan daşındıran onun dostu Haman oldu. Və yaxud da ki, bir misal deyim sizə, Mahmud Qəznəvi adında böyük bir padişah olubdur Orta Asiya, Hindistan tərəflərdə. Mahmud Qəznəvi, Allah onu rəhmət eləsin, böyük müsəlman padişah olubdur və o civarda Orta Asiya, Hindistana yaxın müsəlmanlığın yayılmasında, İslamın yayılmasında böyük əməklər olubdur. Bir günləri də o Hindistan istiqamətində bir müharibəyə hazırlaşır, baxır, görür ki, bucağı olmayan, qarışqa kimi vərnəşən, qurdular kimi hazırlıqlı, çox belə dişi dırnağı silahlanmış bütpərəst müşrik ordusu. Dəfələrlə onun ordusundan çox. Deyir ki, bu döyüşə girsək, mənim ordum, cəmaat hamısı məhv olacaq. Bu çarə ancaq Allah-u Teala'dandır. Ya Allah, deyir, məni bu kafir cəmaatın üzərinə qalib elə və nəzir deyirəm ki, əgər qalib olsam, oradan əldə etdiyim qəniməti xalqa paylayacağım. Devlətin büdcəsinə götürməyəcəm. Və müharibəyə girir, çox böyük bir möcüzə və qalib gəlir. Təsəvvürün Hindistan düşünün ki, bu İngilislər oranı qəbir oğurları, Tac Mahal oğurları İngilislər, qəbirləri də daşqaşlarını oğurlayırlar. Oranı neçə illər, 100 illər talan eləyiblər. O devirdən də ora varlı bir yerdir, əhalinin də hardasa
6'dan 7'dən biri hazırda o bölgədə Hindistandadır və var dövlət, qızıl, gümüş o qədər yığılıb ki və əmr verir ki, hamısı xalqa paylayın. Və gəlir orada onun məsləhətçiləri və deyirlər ki, padşah sağ olsun, bu qədər var dövlət, bu xalqa vermək olar, qədir bilməz, nankör, kasıba, küsuba verilən şeydir bu. Deyir, mən Allah-u Teala'ya söz vermişəm. Deyir, Allah-u Teala'ya söz vermişsənsə də, çoxumusu orduya paylayaqlar, vuruşublar, zəhmət çəkirlər. Onlar dövlət büdcəsindən maaş alırdı. Onlara mən Allah'a belə söz vermişəm. Və bunu ağlını çaşdırmağa başlayırlar. O da düşünməyə başlayır ki, doğrudan da heç olmasa bir qismində olsa, belə eləsən necə olarsa. Bir də görür ki, o istiqamət bir Allah dostlarından birisi, bir vəli zat, bir sufi, bir pir. Deyir ki, ona çağırın görüm yanıma. O adamı deyirlər ki, padşah səni çağırır, gətirirlər. Mahmud Qəznəvi ondan soruşur ki, belə bir söz demişəm, Allah'a söz vermişəm, mümkün olmayan bir şeydir, Allah mümkün eləyib, məni qalib eləyib. Bu orada qalaq onların cəsədləri, yer göy qandı. Nə məsləhət bilirsən? Deyir ki, məsləhətlik burada bir şey yoxdur ki, əgər bundan sonra Allah'a işin düşməyəcəksə, götür. Yox, bundan sonra da Allah'a işin düşəcəksə, Allah'a vermiş olduğun sözü tut. Və ən doğru cavab, ömrdə birinci dəfə görmüş olduğu o Allah dostunun cavabıdır. Demək ki, əsl insanın bəxtinə, taleyinə, istəyir həyat yoldaşı olaraq, istəyir yol yoldaşı olaraq bir gözəl bir insanın çıxması və ruzunun da halalından olması, ağlının, düşüncəsinin, qəlbinin sağlam olması, sağlam təfəkkürlü, məfkurəli insan olması, bunlar bəxtin gözəl olmağındandır. O səbəbdən də Allah-u Teala'dan hər şeyin gözəlini, hər şeyin yaxşısını təmənni edib istəmək lazımdır. Allah-u Teala'nı dünyada bu şəkildə, bunun kimi daha da çox çalışaraq tanıtmağa çalışdım sizə, nə qədər bacardığımız müvəffəq olun bilmirəm, biz bundan sonra çalışmağımız lazımdır. Amma Allah-u Teala'nı həm də elə tanıyaq ki, Allah-u Teala qiyamət gününün sahibidir, əbədi cənnətlərin, əbədi cəhənnəmlərin, bizim əbədi istirahətgahımız olan behiştəki axir aqibətimiz, yəni onun rəhmətindən asılıdır və bizim əbədi cəhənnəm düşə bilmək ehtimalımız, yəni də onun qahhar ismindən asılıdır və bilək ki, Allah-u Teala Qur'anda Yasin surəsində deyir ki, Bismillahirrahmanirrahim, İnnə əshabəl cənnətil yevmə fi şuğulin fakihun. Bunda şübhə yoxdur ki, cənnət əhləri cənnətə düşdükdə orada Allah-u Teala'nın onlara vermiş olduğu o imtiyazlardan, o nemətlərlə məşğul olacaqlar. Onların işi cənnətdə, cənnət saadətidir. Qocalmaq yox, ölmək yox, xəstələnmək yox, rəhbərlik yox, təhqir yox, alçalmaq yox, dünya fikri yox və tam məsul bir həyat. Və yaxud Allah Teala bu ki, Hadihi cəhənnəmulləti kuntum tuadun. Cəhənnəm əhəllərini Allah-u Teala onları salacaq ora və deyəcək, Hazihi bu, ki, siz inanmırdınız və yaxud da inanırdınız, yox imiş kimi yaşayırdınız. Cəhənnəmulləti kuntum tuadun. Həmin o cəhənnəmdir ki, bu cəhənnəmdir ki, mən peyğəmbərlərimlə sizə vəd vermişdim. Demişdim ki, cəhənnəm var, mən sizi xəbərdar etmişdim. Gedirsən həkimə, heç bilmirsən, bilirsə də, bilmirsə də, onun aparatı düz göstərmir. Çıxarır, gedirsən yanına, çıxarır ürəyi, müalicə eləyir. Ürəyi verirsən ona, beyni verirsən ona, müalicə eləyir. Ne ki, ona inanırsan həkimə, əlbəttə ki, hər şeyi xəlq eləyən, yaradan, dünya axirət saadətini əlində tutan Allah Cəllə Cəlaluhu. Onun dünya və axirətdə bizi xoşbəxt edəcəyinə inanmağımız, varlığına, birliyinə etiqad etməyimiz, özünü bizi hansı şəkildə, həmin şəkildə, həmin o sifətlərlə Allah-u Teala'nı bilməyimiz, əmirlərini yerinə yetirib, qadağanlarından çəkinməyimiz lazımdır. Allahümmə inna nəsəlükəl cənnətə və mə qarrabə iləyhə min qavlin və əməlin və nə'udhu bikə minən nar və mə qarrabə iləyhə min qavlin və əməlin. Allahümmə salli və sallim və barik alə seyyidina Muhammedin el-Fatih lima uğliqə vel-Xatime lima səbəqə nasıl haqqı bil haqqı vel-hadi ila sıratikəl müstəqim və alə al haqqı qədr və miqdaril azim.